Deməli, dəyərli vətənlərim, bir neçə gündür bildiririk ki, İran Azərbaycandan sərhədlərin açılmasını tələb edir. Hazırki hakimiyyət, Əliyev rejimi Azərbaycanı İranla müharibəyə soxub milləti qırğına verəcək. İran da sərhədlərin açılması üzərindən ilhamı sıxır. Bizləri düşünür ki, niyə İran Azərbaycanı hədələyir, amma Ermənistanı, Gürcüstanı yox? Dəyərli vətənlərim. Çünki Ermənistan, Gürcüstan xristiyan dövlətlərdir. Onlar İran üçün elə də böyük əhəmiyyət daşımır. Əgər onlar İrana qarşı müharibədə iştirak etsə, İran heç xəbərdarlıq etmədən Ermənistanla Gürcüstanı bombardıman edər. Amma Azərbaycan fərqlidir. Azərbaycan müsəlman şiə dövlətidir. İran, xüsusilə Azərbaycan Türk millətidir. İran istəmir Azərbaycanı bombalasın. İran istəmir qan töksün. İranın problemi Azərbaycan xalqı ilə yox, Azərbaycandakı rejimlə, yəni İlham Əliyev və Paşayevlərdəndir İranın problemi. Artıq Azərbaycana son 10 gündə Amerika, Britaniya, İsraildən 6 dəfə generalitet səfəri olubdu. Bəs nə baş verir? Nə qədər səfər edirlər? Bu afərinlərin İlham Əliyevin kürəyinə afərin deyib vurulmağın səbəbi nədir? İyun ayına İsrail İrana hücum eləyəcək. İyun ayına. Azərbaycan və Avropa İsraili tək qabağa verdilər. Və düşünürlər ki, İsrail tək bacarar İranla. Amma göründüyü kimi elə olmadı. İsrail tək bacara bilmədi. Hətta İsrailin müdafiəsinə ABŞ, İngiltərə, İtaliya, Fransa təcili gəldi. Yoxsa İran İsraildə daş üstə qoymayacaqdı. İndi bunlar, yəni ABŞ, İsrail, NATO birləşib hazırlaşırlar ki, bu dəfə hazırlaşırlar ki, İrana qarşı müharibə etsinlər. Və bu müharibədə Azərbaycan ərazisindən də istifadə edəcəklər. İlham Əliyev də buna razılıq veribdir. Ona görə bugün İran, yəni İranın ali rəhbəri Xarici İşlər Nazirini Azərbaycana göndərib. Get Əliyevə xəbərdarlıq elə. Müharibə başlayanda əgər Azərbaycan ərazisindən İrana hücum olunarsa, İran Azərbaycanda hava limanlarını, neft daşlarını və Əliyevlərə məxsus bütün şirkətləri, obyektləri, sarayları bombalayacaq. Məhz ona görə İranın Xarici İşlər Naziri bugün Azərbaycana gəldi. Əgər İran dosyana kanka kimi, dost kimi, qonşu kimi, İlham deyən ki, qardaş kimi göndərmiş olsaydı adam, Pezeşkiyanı göndərərdi. Xarici İşlər Naziri elə bir adamdır ki, İranın ali dini rəhbər hara pas soxmaq istəyirsə, hara şəxsən özünün iradını mı, istəyini mi bildirmək istəyirsə, hədə qorxusunu belə etdirmək istəyirsə, İran Xarici İşlər Nazirini göndərir. Biləsiniz. Bu müharibədə Rusiya və Çin də İrana dəstək verəcək. İran hələlik tək müharibə aparmaq gücündə olduğu üçün Rusiya, Çin birbaşa müharibəyə girməyəcək. Əgər İrana ciddi təhlükə olarsa, Rusiya, Çin müharibəyə girəcək. İran üçün ciddi təhlükə olarsa. İran niyə hələlik tək müharibə apara bilər? Çünki ABŞ, NATO'nun ərəb devlətlərində, Türkiyədə bazaları olduğu kimi, ABŞ-ın, Amerikanın ərəb ölkələrində, Türkiyədə bazaları olduğu kimi, İranın da Hizbullah, Həmas, Husilər, Əl-Qaidə, Taliban kimi böyük qruplaşmaları, Suriyada, İraqda, İordaniyada İranın böyük orduları var. Hazırda İranın Xarici İşlər Naziri Bakıdadır.
sabah İlham Əliyevlə görüş başlayacaq. İlham Əliyev çoxdandır heç kimi qəbul eləmirdi. Heç kim bir iclas keçirmirdi. İndi sabah İranın Xarici İşlər Nazirinin görüş prosesi nə vaxt baş verəcək? Dəqiq öyrənib xalqımıza lazımı dəqiq məlumatları sabah çatdıracağıq. Baxın dəyərli vətənlərim, budur. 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 İranın Xarici İşlər Naziri artıq Azərbaycandadır. Baxın, budur. Və bu İranın Xarici İşlər Naziri niyə yüksəkdən belə poz veribdi? Mən yüksəkdəyəm deməkdir. Ən yüksəkdə biz, o birislərimizi düşəndə, salımlaşanda zadda olaraq çox vaxtı. Hər neysə, İngilis generalları yenə dünənləri Bakıdaydı, səhv eləmirəmsə, İngilis generalları. Buradan indi İngiltərəyə də sözüm olacaq. İngiltərəyə də sözüm olacaq. Amerikaya da sözüm olacaq. Bu Amerika generalları bir həftə deyil heç Bakıda, 4 gün bundan qabaq Bakıdaydı. Amerika generalları. Bu da bizim Müdafiə Naziri hər zaman əyilirdi. İsrailin Müdafiə Nazirinin qabağında hər zaman əyilirdi. Keçən dəfə pas soxandan sonra Qabil bu dəfə əyilmədi. Dik durdu, əyilmədi. Mənim bir deməli, mən dəyərli vətənlərim, dəyərli soydaşlarım, buradan İsrailə, Amerikaya səslənirəm. Buradan Avropa Birliyinə səslənirəm. Azərbaycan xalqının neftini, qazını, sərvətini yediniz. Sizə demokratik ölkə Azərbaycanda sərf eləmədi, sizə diktator sərf elədi. Demokratik ölkə olsaydı, demokratik səviyyədə ölkənin sərvəti xalq arasında paylanardı. İndi İlham Əliyev demiş, Azərbaycan nefti, qazı bərabər şəkildə bölündü. Kimlər arasında bölündü bərabər şəkildə? Amerika, İngiltərə, Avropa ölkələri. Avropa Komissiyasında, parlamentdə, hansı ki bəziləri öldürüldü İlhamın korrupsiyasına bulaşanlar. Bu gün də Trump gündə bir nəf eləyir İlham Əliyevdən korrupsiyası ortaya çıxanları. Bax, buradan deyirəm mən. Neftimizi yediniz, qazımızı yediniz. Burnunuzdan gəlsin. Burnunuzdan gəlsin. Ey Amerika, ey İngiltərə, ey Avropa Birliyi. Neftimizi, qazımızı yediniz, burnunuzdan gəlsin. İlham Əliyevi meymun kimi oynatdınız. Pulları, Azərbaycanın sərvətini yediniz, xalqdan maraqlanmadınız. Uşaq pulu verilmədi. Ölüm həddinə, ana uşaq ölümünə görə Azərbaycan Afrika ölkələrini keçdi. İnfakta, vərəmə görə Afrika ölkələrini keçdi. Danışılmış müharibələrlə bu diktator orada saxlamaqdan, Qarabağ müharibəsi, Qarabağ oyunlarından Allah dağıtsın o Qarabağı. İlham Əliyev orada saxladığınız dədə bala 56 il sömürdünüz bizi. Yediniz, bitirdiniz bizi. İndi nədir? İndi bizi İranla savaşa soxmaq istəyirsiniz? Savaşa soxmaq qabil nə, hansı abrınızdan, hansı həyasızlığınızdan siz bizi savaşa soxmaq istəyirsiniz? Bizi savaşa soxmaq istəyirsinizsə, şəxsən mən də istəyirəm mənim 40 milyonluq Azərbaycanlı soydaşlarım Fars rejimindən qurtulsun. Mən də istəyirəm İranda, Rusiyada, imperiyada bunların parçalanmağını mən də istəyirəm. Hamıdan qabaq istəyirəm. Ən böyük İrana qarşı mübarizə aparanlardan biri mən olmuşam. Amma siz bu ac xalqı 56 ildir 56 ildir İngilislərin istəyi ilə, Rusların istəyi ilə, Avropanın, Amerikanın istəyi ilə saxlamısınız. Hakimiyyətdə xalqa divan tutub İlham Əliyev, Azərbaycan xalqı yeriyəndə ayaqları bir-birinə dolaşır. Yerişini yeriyə bilmir acından indi İranla savaşa soxursunuz bizi. İranla savaşa soxmaq istəyirsiniz bizi. Ha? Ha? Utanmırsınız siz. Utanmırsınız siz. Bura at, ora yox. Bura at, bura, ora yox. Utanmırsınız siz. Heç olmasa bizi İranla savaşa soxacaqdınızsa, biraz yeməyimizə, içməyimizə fikir verərdiniz.
Uşaqlar uşaq pulu alardı. Hansı üzdən siz İrana savaşa soxursunuz? Türkiyə tərəfdən həmlə eləmək mümkün deyil. Türkiyə çox sıx şəhərlər. Üstəlik də Erdoğan'ı başqa istiqamətdə meymun kimi oynadırsınız. Nə araq indi? Nə indi? Siz deyin, biz də eləyək. Ay İsrail, İsrail, İlham Əliyev orada saxlayan illuminatilər, masonlar, Mossad, M6, Kral ailəsi, Soros, Astor ailəsi, Rothschild, Rockefeller ailəsi, indi qucaqlayıb öpən, boynunu yalayan Trump. Məhz Trump'ın Amerikanın başına gəlməsi bu demokratiya oyunu oynayan bəzi qərb ölkələrinin hansı xislətdə olduğunu ortaya qoydu. Bir diktatorla, qan içən Putinlə, qan içən İlham Əliyevdən öpüşüb görüşən, salam verən lider, rəhbər olanmaz. O da onu kimi qan içəndir. Qan içənsiniz. Buradan sadəcə deyirəm, əziz Azərbaycan xalqı, bugün məhz Əli Kərimlini həbs eləyiblər. Məhz Trump'ın istəyi ilə həbs eləyiblər. Məhz Britaniyanın istəyi ilə həbs eləyiblər. Çünki İrana qarşı savaş başlayanda Azərbaycan ərazisindən istifadə edilməsin deyə İran xalqı qaldırıcı idi ayağa. Qaldırmağa qadir idi ayağa. Çünki bir dənə Ya Hüseyin deyəndə 3 milyon adam meydana çıxır. Kim qaldı? İlham Əliyev istəsə o qədər adam qaldıranmaz. Əli Kərimli qaldıranmaz. İran qaldıranmaz. Rusiya qaldıranmaz. Erdoğan qaldıranmaz çağırış etsə belə. Bir dənə qaldıra bilərdi xalqı kim? Britaniya. Britaniya bir dənə. Bir dənə açıq bəyanat verərsə, Azərbaycanda dəyişiklik lazımdır. Buradan səslənərdi, xalq qalxardı. Britaniya. Bir də kim dəyişə bilərdi? Təsir elə bilər, xalqı qaldıra bilərdi. İran. Çünki İran uzun illər məktəblərlə, dindarları oxutmaqla, öz şəbəkəsini hörümçək toru kimi Azərbaycanda qurmaqla, üstəlik ərzaqımızın 80-90%-ni göndərməklə, üstəlik Azərbaycan xalqının yarısı İrandan gedib, dolanıb xəstələrini orada müalicə elətdirməklə İran özünü sevdirə bilibdir. Dəyərli həmvətənlərim, İlham Əliyev ölkəni elə günə qoyub ki, and olsun Allaha deyirəm, yalan deyirəmsə burada yazın. Yalan deyirəmsə burada yazın. Ya hə yazın, ya da yox yazın. And olsun namus və şərəfimə. And olsun Allaha, bir ara Rusiyanın savaş oyunu olanda şimalda tanklar gəzirdi. Texnikalar. Ləzgilər bilirsiniz də, hər oranı sıxmayıblar. İlham Əliyev Rusun qorxusundan ləzgiləri sıxa bilmir çox. Bəli, talışları da mış kimi sıxır, mış kimi İlham Əliyev. Açıq şəkildə çıxa bilmir. Gizli, mediadan gizli kəndlərə basqın eləyir. Ərkivana isə basqın eləyib. Çünki talışların bir etiraz dalğasında İran boynunun dalındadır. İlham Əliyev çox qorxur İrandan və Rusiyadan. Ona görə ləzgiləri ümumiyyətcə sıxa bilmir. Talışları da gizlincə əməliyyat eləyib. Sındırmağa çalışır cavan oğlanları. Əzazil rəisləri, Əzazil Uçaskovlara kimi əzazil adamları ora göndəribdir. Deyələm vətənəm. İnan Allaha namus və şərəfimə and olsun deyirəm. Hamı çayxanada nə deyir bilirsinizmi? Çayxanada, yeməkxanada, bir yasda, xeyirdə, orada bir qorxu yoxdur. Biraz sərbəstdirlər onlar. Deyirlər ki, Ruslar ordu ilə Bakını işğal eləməyə gələrsə, İlhamı devirməyə. Rus ordusunun qabağında getməsək şərəfsizik, namussuzuq. Bunu şimal bölgəsi deyir. Mən bilirsiniz, Qusarda xidmət eləmişəm. Mənim nə qədər əlaqələrim var. Quba, Qusar, Xaçmaz. Hamısı deyir, kaş Rus ordusu İlhamı devirmək üçün buradan gedə. Onların qabağında
İlhamı qırmaq üçün, ilhamı devirmək üçün silah götürüb onlardan qabaq İlhamın üstünə gedəcəyik. Eləcə də talışlar. Kaş İran ordusu Bakını işğal eləməyə gələ. İran ordusunun qabağında İlhamı güllələmək üçün, bombardıman eləmək üçün İran ordusuna ehtiyac yoxdur, daldan gəlsin. Qabağında talışlar, baba şiyələr, Azərbaycan xalqı gələcək. Eləcə də kaş Türk ordusu gələ işğal eləyə Azərbaycanı, İlhamı rədd eləyə. Yalan deyirəmsə, deyin şərəfsiz oğraş, yalan deyirsən. Düz deyirəmsə, amin deyin, amin, amin, ya düz yazın, xahiş eləyirəm. İlham Əliyev ölkəni elə günə qoyub ki, artıq ölkəmizi nə Qarabağ maraqlandırır, nə müstəqillik, gerb, bayraq, belə şey maraqlandırmır. Hamı ən əziz adamı yataqda ölür, özü xəstəlik tapıbdır. Ya ən əziz adamı xəstəlik tapıb, həyatda qalmaq üçün mübarizə aparır. Allahdan arzuluyor ki, İran gəlsin, ölkəni işğal eləsin, Rus gəlsin, işğal eləsin, Türk gəlsin. Amma bu rejim getsin. Paşinyan gəlsin. Vallah billah Paşinyan gəlsin. Paşinyanın atılan dırnağı olanmaz İlham Əliyev. Amma İlham Əliyev zaten İlhamda ermənidir. Paşinyan gəlsin, İlhamın yerinə rəhbər olsun. Sarkisyan olsaydı, Kaçaryan olsaydı siz Qarabağ ala bilərdiniz. Rusiyanın bayrağının altdan keçəcəkdi. O, istəsə hələ Rus gəncəni də verəcəkdi onlara. Ay qardaş, ay başınıza dönüm sizin. Bəlkə səhv deyirəm mən. Millət balasını itirir. Puh, tüpürüm o devlətə, o müstəqilliyə, o gerbə, bayrağa ki, orada qeyrətli oğlanları petuqdan betər sındıracaqlar. Vətəni vətən eləyən nədir? Canlarım, ciyərlərim, analarım, bacılarım, vətəni vətən eləyən nədir? Vətəni vətən eləyən qeyrətli oğullardır. Tomris, Həcər qeyrətli xanımlardır. Babək, Koroğlu qeyrətli kişilərdir. Vətəni vətən eləyən bulardır. Ölkədə petuqlarla qəhbələr, qeyrətli xanımların, bəylərin üstündə başında qoz qıracaqsa, qazilər TikToklarda, petuqlardan, baboşlardan, toliklərdən yardım dilənəcəksə, qazilər tolik kimi petuğun, özdə ermənidən əmələ gəlib, tolik biləsiz onu, ermənidən törəyən petuğun efirinə çıxmaq üçün növbəyə yazılacaqsa, qazilər, qəhrəmanlar, şəhid anaları. Bu belə devlətin içinə siyin mən. Bu belə devlətin içinə siyəsiniz. O ölkədə ki, biz ancaq yuxuda görmədiyimiz qızları, Ərəb, Pakistanlı, Hindistanlı, Kürt gəlib qayıracaqsa, hələ yadınızdan çıxıb o qızın ağzına bibar sürtdülər, bibar sürtdülər, yadınızdadır ərəblər. Günüzlər, qənədli quşlarımızı, qırmızı kitaba düşən qənədli quşlarımızı ov eləyib, kababdan pişirib yiyib, axşam yuxuda görənmədiyimiz qızlarla o ərəblər yatacaqsa, ağlara qalsın belə müstəqillik. Bu içinə siyin bu müstəqilliyin. Bu içinə siyəsiniz bu müstəqilliyin. O müstəqil devlət öyle müstəqil şəkildə Əliyevlər anamızı, başımızı qayırmaq üçün bir devlət. Bu Afaq Aslan, Ərəb dilində kimsə yazı yazdı. Niyə pozdun? Afaq Aslan, elə şey eləmə. Kim nə dildə yazır yazsın. Məni söyən mi olacaq burada? Qoy söysün. Mən də İlham Əliyevəm. Vaxt var idi, məni indi sevənlərin yarıdan çoxu məni o vaxtı söyürdülər. Onun sonunda evinin gələcək, başını, üzünü qara bulutlar alanda, onu da qapısı döyüləndə, o mənə haqq verəcək. Bu gün məni söyən adam. Və salam, Bespan məsələsinə qalanda, sabah üçün maraqlanıb danışarıq. Dəyərli həmvətənlər, dəyərli soydaşlar. Qardaşlar, bacılar, İran bizim düşmənimiz deyil.
Kardeşler, bacılar, Rusya bizim düşmanımız değil. Kardeşler, bacılar, Ermenistan bizim düşmanımız değil. Bizim əsl düşmanımız İlham Əliyev ve arvadı Mehribandır. Ermeni gördünüz cavan oğlan, o sındırılan, ataları cibinde çörek taşıyan oğlanlar var ha. Gördünüz Ermeni necə sındırdı? Gördünüz Ermeni necə sındırdı? Hə Erşad, gördüm, ne atırsan bura at, oradan yayımdayım qadınım. Gördünüz necə sındırdı erməniləri? Haçi. Rus, Fars, Ermeni, bunlar Türk'ün düşmanı değiller ha. Bizim düşmanımız bunlar değil. Seni ananı bacını satan bugün İran'dı mı? Tam eksine İran'dan senin halkının erzakının 80% İran'dan gelir. İran'dan gelir. Bugün senin halkının 5-10 milyon arası cavanları Rusya ile dolanır. Bugün Paşinyan deyir Qarabağ Azərbaycanındır. Ne danışırsınız siz? Bizim ermənilər bizdə neçə il savaştı? 35-40 il. Hələ bu yaxın tarixdə, eləmi? Ermənilər nə qədər qaçqın elədilər? Qaçqın saldılar millətimizi. 1 milyon, eləmi? Gedin maraqlanın. Təkcə İlham Əliyev gələndən 15 milyona qədər qaçqınımız var. Heydər Əliyevdən bir yerdə 15 milyondan çox 20 milyona yaxın qaçqınımız var. Gizlədirlər statistikan. Gizlədirlər statistikan. Ne oldu elə biz? Mən 5-ci sinifdə oxuyanda da biz 8 milyon idik. İndi də 12 milyonuq, eləmi? 5-ci sinifdə oxuyanda mən Kamerunun əhalisi ilə Azərbaycanın əhalisi eyni idi. Kamerun. İndi Kamerun əhalisi 36 milyondu. 36 milyondu. Azərbaycan əhalisi 10 milyon 200 min, eləmi? Hələ nəzər alın ki, Kamerunda bir dənə cücü belə adamı dişləyəndə həkimsizlikdir. Adam ölür. Ən cüzi xəstəliklərdən adam ölür. Kamerunda. Deyələmədilər. Belə adam deyiləm mən. Mən hər yerdən xəbərim var. Mən burada olmağıma baxmayın. Bir neçə prezident, baş nazir məni ölkəsinə dəvət elədi. Bəlkə də İlham Əliyev öyrətmişdi. Dəvət elə, onu burada qol-budaq eləyək. Bəlkə də öz sevgilərindən eləmişdi. Amma bütün hallarda mən arxamı qardaşıma da yox, divara sökəmişəm. Dostlar, canlarım, ciyərlərim.